Sual belədir ki, Saudiyyə hökumətindən Saudiyyə alimlərinə təzyiq varmı? Yəni, Saudiyyə olan alimlər hökumət tərəfindən təzyiq edilmirlər yoxsa? Bismillah, elhamdülillah və salatu və səlamu alə rasulillah və bəd. Bu haqda mənim heç bir xəbərim və ilmim yoxdur. Və əgər belə bir şey olarsa, normal bir təbii hal ola bilər. Hər bir hakim öz saltaniyyətində, misal üçün, sözünün daha üstün olmasının tərəfdarı olur. Bu təbii bir şeydir padşahlarda və sultanlarda və rəislərdə. Ancaq bu o demək deyil ki, alimlər buna görə müttəhəm olmalıdır. Elhamdülillah, alimlərimiz tanınır Allah qorxusu ilə, təqvası ilə. Əgər belə bir şey olarsa, onların hər bir Əhməd bin Həmbəl kimi özünü göstərəcəkdir. Belə bir şeyin olmaması və nəticədə də onların da bunun qarşılığında bir fitnəyə məruz qalmamaları bir daha göstərir ki, onlar arasında elhamdülillah səmimiyyət əlində var. Vallahi əlhamdülillah.